Valideynlərin qorxulu yuxusu uşaqlarda qıc olmanın olması. Sudurqa deyilən bu vəziyyət uşaqlarda çox zaman yüksək qızdırmaya bağlı olur. Üzü qışa gedirik, payız və qış fəslində uşaqlarda virus infeksiyalarının bağlı üst tənəffüs yolu xəstəlikləri həddindən artıq çox görüldüyünə görə bu infeksiyalar zamanı yüksək qızdırma və yüksək qızdırmaya bağlı qıc olma durumlarının görülməsi də artmaqdadır. Xüsusilə də ilk 5 yaşda görülən yüksək qızdırmaya bağlı qıc olma durumunda ilk yardım kimi bunları mütləq etməlisiniz. Belə ki, qıc olma vəziyyətində əgər uşağın yüksək qızdırması varsa, o an uşağa dərman içirmək qətiyyən doğru deyil. O an uşağın dilini tutmağa çalışaraq, uşağın dişlərini ayırmaq, dilini tutmaq, uşağın boğazını cızmaq, bu prosedurlar uşaqda əksinə travmatizasiya səbəb ola bilər və əlbəttə ki, valideynlərin ona müdaxilə edən şəxsin də yaralanmasına səbəb ola bilər. Bundan başqa qıc olması olan uşağa mütləq şəkildə məcbur edək onu qusturmağa çalışmaq da uşaqda aspirasiya riskinin yaranmasına səbəb olur. Bəs nə etməlisiniz? Birinci növbədə nə qədər bu durum həyəcanlandırıcı olsa da sakin olmağa çalışmalısınız. Belə olduğu təqdirdə uşağı soyundurmalısınız. Bədəni tez-tez ilıq suyla silməlisiniz. Var səlinizin altında uşağa rektal, düz bağırsaqdan şam, qızdırma düşürücü qoymalısınız. Uşağı sağ böyrü üstə uzandırmalısınız. Əgər uşağın dili iki dişinin arasında qalıb sıxılırsa, azacıq dişi aralayaraq dili xilas etməlisiniz. Uşağı sağ böyrü üstə uzadaraq dilin nəfəs yollarını qapatmasının qarşısını ala bilərsiniz. Və təbii ki, bu vəziyyətdən öncə də, müdaxilədən öncə də təcili yardım çağırmağı da unutmamalısınız. Və qıc olma olmasın deyə eyni vaxtda uşağa bir neçə qızdırma düşürücü dərmanı verməməlisiniz. Çünki bu durum uşaqda qızdırma düşürücü dərmandan zəhərlənməyə, dərmanın toksik effektinin ortaya çıxmasına, uşağın hətta qaraciyər yetməzliyinə qədər gətirib çıxarmasına səbəb ola bilər. Ona görə dəyərli valideynlər, əsas diqqət etməyiniz gərəkən şey uşağa zərər verməməkdir. Odur ki, bu durumda həyəcanlanmamaq, həkimin göstərişlərinə riayət etmək, təcili yardım çağırmağı unutmamaq lazımdır. Bir də diqqət eləməyiniz gərəkən ən son nöqtəni də sizə vurğulayım. Yüksək qızdırmadan sudurqa olur anlayışı yanlışdır. Çünki qızdırmaya bağlı qıc olma hətta 37 dərəcələrdə də ola bilir. Ona görə də yüksək qızdırma zamanı panikə qapılmamaq, qızdırma düşürücü dərmanı düzgün dozada, həkimin təyin etdiyi dozada, uşağın çəkisinə uyğun dozada vermək və uşağın bədənini ilıq suyla silərək qızdırmanın düşməsini gözləmək lazımdır. Və eyni zamanda əgər siz təcili yardım məntəqəsinə yaxın yerdəsinizsə, təcili yardım maşınını gözləməkdənsə, uşağı sizin özünüzün təcili yardıma götürməsi, aparması daha məntiqli olacaqdır. Bunu da unutmamalısınız. Bu və ya başqa maarifləndirici videoları izləmək üçün kanalımıza abunə olmağınızı xahiş edirik.